Başlayıp yay tatili. Gelmisen bize konak. Bozulup planlarım. Dediler çok kalacak. Biraz mayus olmuştum. Birazca da utancak. Ömrümden gelip geçen o en güzel yay idi. O ne güzel yay idi. İlk vaxtları rəqibdik yazmaqda, oxumaqda. Qələmi yavaş-yavaş itirmişdik bu bağda. Utanırdıq vərəqlə samavar qaynadanda, yer üzündə içilən o ən gözəl çay idi. O nə gözəl yay idi. Samavarın yanında bağdaydık her gece. Gözlerini yaşardan meh əsirdi həzincə. Biz gözlere bakırdık, ay da bize gizlicə. Bizden utanıp gedən o en güzel ay idi. O ne güzel yay idi. İllər sonra gəlmisən, bu dəfə sevinmişəm. Uşaq deyir ayana, bu bağı çox demisən. Uşaqdı qanmır billəm, elə söz deməmsən. Ürəyimdə hay çəkən ən səssiz haray idi. O nə gözəl yay idi. O vaxt gələn payızdı bu həyətə, bu kəndə. Yığıb getmisən yayı, o vaxt buradan gedəndə. Həmin yay yaşayırmış iki ayrı bədəndə, iki ömrə bərabər ayrı bir dünya idi. O başqa bir yay idi. O başqa bir yay idi.